150 kilo çəkim var, ağacla gəzirəm, 190 kilo küyə baxıram, o da ağacla gəzir. Mənim heç bir yerdən gəlir mənbəyim yoxdur. Sizdən xahiş edirəm, mənim şikayətimə baxılsın. Kimisə gedirəmsə deyirlər ki, sizə nə köməli olunacaq. Özü və həyat yoldaşı artıq çəkidən əziyyət çəkən Sabirabad rayonu Salahlı kənd sakini Hüseynova Sahilə kanalımıza şikayət videosu göndərib. Bu ahli insanlar Sabirabad rayonu icra hakimiyyətinə hansısa bir yardım üçün müraciət etsələr də, rayonlardakı qanunsuzluqları ilə ad çıxarmış icra başçısı Siraqəddin Cabbarov onlara rədd cavabı verib. Sahilə xanım qısa video ilə bizə müraciət edib. Müraciəti sizə təqdim edirik. Mən Hüseynova Sahilə Cəbullar qızı. Sabirabad rayonu Salahlı kəndində yaşayıram. Mənim müraciətim cana prezidentimizədir, onun xanımı Mehriban xanımadır. Neçə dəfələrini icra hökumiyyətində olmuşam, kənd səviyyətinə gedirəm, mənim şikayətimə baxan yoxdur. 150 kilo çəkim var, ağacla gəzirəm, 190 kilo küyə baxıram, o da ağacla gəzir. Mənim heç bir yerdən gəlir mənbəyim yoxdur, sizdən xahiş edirəm, mənim şikayətimə baxılsın. Kimisə gedirəmsə deyirlər ki, sizə nə köməli olunacaq. Mən kənd səviyyətinin əli ilə məktub yazdırdım, icra hökumiyyətinin üstünə, Həsən müəllimə mənə cavab gəlib ki, sizə heç nə düşmür. Bəs mən yaşamalı deyirəm, ölməliyəm, gəlib məni ilə maraqlanan yoxdur. Sizdən xahiş edirəm, gəlib məni ilə maraqlansınlar.